Bildiyimiz kimi Allah Subhanahu ve Teala hər bir kimsəni var etdiyi kimi və o bu varlıq da özünü Allah Subhanahu ve Teala özünün kəmala ərməsi üçün bu varlıqların hamısı sonda fani olmalıdır. Bunun üçün Allah Subhanahu ve Teala özünün əbədi və əzəli olduğunu, yəni əzəli və əbədi olduğunu bildirmək məqsədilə deyir ki, hər bir nəfs ölümü dadacaqdır. Yəni yer üzərində olan elə bir kimsə yoxdur ki, istər insan olsun, istər mələk olsun, hər bir kimsə olsun, onlar sonda ölümü dadacaqdır. Bu da ayə onu göstərir ki, kullu nəfsin zəiqatul mevt. Hər bir kimsə o ölümü dadacaqdır. Və qala Hafiz İbn Kəsir rahimehullah, İbn Kəsir, hamı müfəssir İbn Kəsir kimi tanıdığımız mötəbər alim deyir ki, yuxbirullah Teala ixbaran amen yu'ammu cemil xalqi. Yəni burada Allah Subhanahu Teala demək ki, hər bir nəfs ölümü dadacaqdır. Burada yəni ümumi olaraqdan hər bir kimsəni özünə daxil edir. Yəni hər bir şeyi özünə daxil edir. Çünki burada ləfz nəfsun, yəni qeyri-müəyyənlikdə gəldi. Qeyri-müəyyənlikdə gəlirsə, o da hər bir nəfsin, nəfs olan hər bir şeyin sonda ölümü dadacağını bildirir. Bi enne kullu nefsin zaiqatun ve kullu men aleyha fen. Burada sonra Allah Teala deyir ki, kullu men aleyha fen ve yebqa vechu rabbike zul celali vel ikram. Deyir ki, yer üzərində olan hər kəs ölümə məhkumdur. Yer üzərində olan hər bir kimsə ölümə məhkumdur. Ancaq Rəbbinin əzəmətli və kəramətli üzü əbədi qalacaqdır. Yəni Rəbbindən başqa hər bir kimsə ölümü dadacaqdır. Bu da insanlara, bu xas olaraq deyir ki, insanlara verəcək bu üstünlük bir mənada, yəni başqa ölümü dadacaq kimsələr verilən üstünlükdən daha, yəni insanlar verilən ölüm üstünlüyü başqa bir kimsələr, yəni başqa insanlardan qeyri-məxluqata verilməmiş. Çünki insan dünyadan köçdüsə, bir mənada ölüm onun üçün ikinci bir dirilişdir. Lakin başqa yerdə qalan başqa məxluqatlar üçün onlar da sonda yox olub gedirlər. Məsələn, heyvanlar öldülər, onlar yox olurlar. Lakin qiyamət gündə, yəni öcün, yəni ədalətin bərqərar olması üçün, ədalətin hər bir iki tərəfə ədalətin bərqərar olması üçün, ədaləti olması üçün Allah Subhanahu Teala onları yalnız bu ədalətin yerini tapması üçün onları xəlq edəcək. Bundan sonra onlar dünyadan köçəcəklər.